Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva avqustun 12-sində İsmayıl rayonuna səfər ediblər. Dövlətimizin başçısı və Birinci Xanım burada Baskal Dövlət Tarix Memarlıq Qoruğu ərazisində aparılan tikinti bərpa işləri ilə tanış olublar. APA TV-nin çəkiliş qrupu dövlət başçısının izi ilə qədim Baskal qəsəbəsində aparılan təmir, bərpa və yenidən qurma işlərini lentə alıb. Prezident İlham Əliyevin sərəncamı əsasında Dövlət Turizm Agentliyi tərəfindən burada aparılan təmir bərpa işlərinin təqribən 50% başa çatıb. İlkin olaraq deyim ki, burada bir neçə infrastruktur layihələri həyata keçirilir. Əsas 4 kilometr, əsas magistraldan Bakı İsmayıl magistralından kəndə 4 kilometr asfalt yol çəkilibdir. Kəndin girəcəyində böyük turizm informasiya mərkəzi və 50 maşınlıq avto dayanacaq yaradılıbdır. Əsas olaraq 2 küçə, Dəmirçi Bazar və Qoşa Bulaq küçələri tam bərpa olunub və bitibdir. İki küçədə işlər tam bitibdir və hal-hazırda biz gəlib çıxmışıq, durduğumuz məkan bazar meydanıdır. Küçələrdə qaz xətti bastırılıbdır. Heç birində qaz xətti, yer altı qaz kəmərləri çəkilibdir. Elektrik xətləri, birində elektrik rabitə yer altıdır, bir küçədə digərində yenilənibdir. Baskal Azərbaycanın qədim ərazilərindən biridir. Özünə məxsus tarixə malikdir. Bazar meydanında iki dənə tarixi abidəmiz də vardı. Arxasında da görünür, yəqin ki görürsünüz. Biri hamamdır, onun yanında məsciddir. Məscid bərpa üçün hazırlanılır, işlənilir. Arxeoloji qazıntılar aparılıbdır. Orada çox maraqlı eksponatlar vardı. O ölkə istimaiyyəti üçün də maraqlı olur. Digər tərəfdən bizdə emalatxanalardır. Məqsəd kənddə təkcə küçələri təmiri yox, bizim məqsədimiz həm də burada iş yerlərinin açılmasıdır. Turistlər gələndən sonra o spesifikaya aid emalatxanalar, orada sənətkarlığı biz çalışacaq, təşviq eləyək, sənətkarlıq burada inkişaf eləsin. Digər tərəfdən insanlar evlərində turistləri qarşılamaq üçün hosteldir, başqa butik otellər də yaransın ki, insanlar yararlansın buna. Düşünürük ki, yaxın zamanlarda Baskalda yeniliklər olacaqdır. Burada turizmin inkişafı, Baskalın tarixi irsinin qorunması ilə bağlı yaradılan şərait həm yerli sakinlərin, həm də turistlərin ürəyincədir. Yəni, gəzdik buraları biz, hamısı xoşumuza gəldi. Hamama girdik, o haqda məlumatımız yoxdur. Yəni, bu bazar meydanı haqqında bizim heç bir məlumatımız yoxdur. Gəldik, çoxlu məlumatlar öyrəndik. Hamam haqqında bütün məlumatları öyrəndik. Kələyəli mağazinə girdik, xoşumuza gəldi hamısı. Maraqlandıq biz, deyilə, bu əvvəllə belə deyilmiş də, bu yollar hamısı xırda-xırda daşlarındır. Bunlar hamısı təzəlikdən təmir olunubdur hamısı. Çox gözəl işlər gedibdir. Bu təmir bərpa işləri ilə bərabər tək bizim Qarabağımızda yox, təmir işlər bərpa ilə bərabər Baskalın özündə də, başqa rayonlarımızda da, başqa kənd şəhərlərimizdə də təmir bərpa işləri gedir. Bütün rayonlarımız gözəlləşir, bütün kəndlərimiz gözəlləşir. Gəzdikcə bizim ürəyimiz açılır. Yerli sakinlər inanır ki, Baskal da digər turistik zonalarımız kimi qədim tarixi yaşayış məkanı olaraq öz gözəllikləri ilə bütün dünyanı heyrətə salacaq. Şahnəzər Bəşirov, Aytən Sakitqızı, APA TV.